Mühərriklere sönlü olsa da, avtomobiller naməlum səbəbdən təpəyə doğru hərəkət edir. Qeyri-adi hadisə Cəlilabad yardımlı avtomobil yolunun Pərdi kəndindən keçən hissəsində yaşanır. Buradan yolun təxminən 1 kilometrli hissəsində avtomobillərin mühəriki sönlü, sürətlər qutusunun isə neytral vəziyyətdə olduğu halda texnikalar qəfildən şərq istiqamətinə doğru hərəkət etməyə başlayır. Bu yolda üzü yuxarı maşın sönülü halda söndürürsən gedir. Xalas söyləyirsən gedir. Üzü aşağı isə, əks tərəfə isə yani xodda halda çətinliklə gəlir. Belə vəziyyətdə avtomobillərin əyləcindən istifadə olunmazsa sürət getdikcə hətta artaraq 60 km saata çatır. Maraqlıdır ki, eyni yerdə maşınlar əks istiqamətə, yəni qərbə doğru hərəkətdə çətinliklə üzləşirlər. Hər hansı bir texnika burada lazımi sürəti çox gec yığır. Demək avtomobil burdan üzə aşağı